Efendim, 60 dakika devam edir. Ele bir musiginin sedaları altında devam edir ki, bu tekçe Azerbaycan'da yok. Dünyanın demek olar ki birçok ülkesinde seve seve ifa olunmaqdadır. Bəzən müəllif yüklarını pozub, diğer ülkelerde bu mahnını ifa etseler de, ama düşünür ki, artık bütün müəllif yükleri artık Eldar müəllimin özündədir. Ve düşünürüm ki, bu mahnının sözlerini de ezber bilmeyen, musikisini artık beyninde bayatlar deyende, gözünün karşısına, kulağında cingil deyen bu musiki olmayan şəxs yoxdur. Düşünürüm, burada fərq etmez hansı neslin nümayəndəsi, yaşlı, cavan, fərq etmez. Sevə-sevə dinleyirik bu mahnını. Təkcə bu mahnını yox. Eldar Mansurov Mansurov yaradıcılığında olan bütün mahnılara demək olar ki, bax elə bu cür diqqət və hörmət var. Elə özünə də. Hazırda bayaq dediyimiz kimi bir qonağımız olacaqdı studiyamızdakı hamımızın sevimlisi, Azərbaycanımızın bəstəkarı və xalq artistimiz Eldar Mansurov bugün bizimlədir. O çərşənbəsində salamlayırıq sizi. Xoş gəlmişsiniz Eldar müəllim. Salam əleyküm. Eldar müəllim, hansı təqdimatı versəm əslində sizə? Düşünürəm ki, azdır. Özünüzü necə təqdim edərdiniz? Necə sərf edir, elə danışın. Özünüzü necə təqdim edərdiniz? Eldar Mansurov. Azərbaycan bəstəkarı. Azərbaycanda yaşayıramsa, Azərbaycanda dünyaya göz açmışamsa, Azərbaycan bəstəkarıyam. Bəli, əslində dünyaya göz açdığım məkanın düşünürəm ki, önəmi yoxdur musiqi dilində. Yox. Musiqi, mən deyərdim ki, bütün deməli, sənətlərin hamısından fərqli olaraq deməli, bütün dünya çox açıqdır. Yəni ki, heç bir dilə onu deyərdim ki, ehtiyacı yoxdur. Nəyə görə? Çünki musiqi də dil deyir, musiqinin özüdür. Yəni ki, istəyirsə Afrikada, istəyirsə Amerikada, istəyirsə Avstraliyada, istəyirsə Avropada, Asiyada, hər hansı bir ölkədə müxtəlif dildə danışan insanlar üçün qoyun, onlar o saat musiqini başa düşəcəklər. Çünki musiqidə söz o qədər də söz hesabına başa düşülmür. Musiqinin dili birdir yəni. Öz dili, öz musiqisidir, öz melodiyasıdır. O melodiyasının hesabına anlanılır o saat. O belə. İlham pərisi, not və ritim. Elə də demiyorlar, razıyam. Bir-birinə bağlı tamısı. Üçü bir-birinlə bağlıdır və bax, dünyanın hansı ölkəsində dünyaya gəlməkdən danışdıq. Əslində, musiqinin dili də birdir dedik və elə, bax, fonda da səslənir bayatılar. Düşünürəm ki, elə bu da bariz nümunəsidir ki, musiqinin dili birdir və düşünürəm ki, bəlkə elə buna görə digər xalqların nümayəndələri, ifaçılar bu mahnıya daha çox maraq eriblər və yaxud da onu daha çox ifa etməyə çalışıblar. Həmçinin də oğurlamağa çalışanlar da olub. Ya, oğurlamaq deyəndə ki, mən bu şeylərə normal baxıram. Yəni, yaxşı şey oğurlayırlar da, yəni, koçlarını gəlir ki, götürürlər də. Amma deyirsən, məsələn, dünya hər bir ölkəsində, bəyənilibsə bu, deməli, bu melodiya, özü də götürüb onlara istifadə edirlərsə o musiqidən, çoxu neynirlər, məsələn, bir çox ölkələrdə, ya instrumental şəkildə onu ifa ediblər, yəni sözsüz, və yaxud, məsələn, o da ki, caz kompozisiyalarında müxtəlif deyərdim ki, məsələn, bələdə lirik musiqi kimi istifadə ediblər, amma ki, məsələn, bəzi ölkələrdə onu sözlə oxuyublar, amma hərə öz dilində oxuyub. Çünki bizim o bayatlar deyiləsi, bizdə idi bayatlar deyilir bu, həm musiqidə, həm ədəbiyyatda var belə bir söz işlənilir. İntihası belədir ki, xaricdə bayatlar, onlar başa düşmürlər, bilmirlər bu sözləri. Ona görə hərəsi öz milləti, öz xalqı üçün öz dilində yeni sözlər yazırlar. Məsələn, Xorvatiyada deyərdim ki, bir ifaçı vardı, oxuyub Subota adını, yəni həftanın 6-cı günü, Şənbə günü, mahnının adı Şənbədir, bərə gedisi. Məsələn, Rus dilində mahnı gedir, Zdravstvuy, Salam adıyla. Yəni ki, bu cürə çox, məsələn, müxtəlif, Türkiyədə Zalim gedir. Esenomono adıyla. Esenomono gedir, yəni getdi yalnız sən, bu cür stereo laf kimi gedir. Müxtəlif ölkələrdə hərəsi özünə uyğun, öz xalqı üçün, yəni ki, onların başa düşməsi üçün, anlaması üçün o dildə sözlər yazdırıblar. Ona görə mən deyərim ki, bayatılar artıq təkcə Azərbaycan, deyərim ki, beynəlxalq musiqidir. Çünki onun sözlərini, müxtəlif sözlər yazılıb o mahniya. Düzdür, orijinalı Vahid Əzizdir, Vahid Əzizin yazdığı sözləri biz hamımız qəbul edirik. Yəni ki, Azərbaycanda hamı bu sözlərini oxuyur, bu mahnını.
Ele hazırda da isterdim ki rejissorumuzdan xahiş edək bu mahnını səsləndirsin elə özümüzdə. Belə deyək, Eldar Mansurov həmçinin Vahid Əziz yaracılığından götürərək bu mahnını səsləndirək tandeminlə. Bəli. Eşidək. Gelişimiz devam edir. Elə istərdim bayatların sədaları altında söhbətimizi devam etdirə Yıldar müəllim. Yıldar müəllim dedi ki, ümumilikdə hansı ölkədə dünyaya gəlməyinin elə də bir mənası yoxdur, önəmi yoxdur. Əsas odur ki, musiqinin dili hər ölkədə, hər dildə başa düşülür. Bəs ailədə dünyaya gəlməyin mənası fərqi var mı? Var, var. Mən, məsələn, Mansurovlar soyu, bəli, ziyalılar və həmçi istedadlar. Yəni ki, mən musiqiçilər ailəsində göz açmışam, dünyaya yaşamışam, yəni ki, tərbiyəmi də orada almışam, yəni ki, mən gözümü açandan musiqi sədaları idi, hamısı qulağımda, gözümün önündə və özümdən asılı olmayaraq, yəni ki, məni avtomatik olaraq məhəbbət bu sahəyə apardı, götürdü, gəldi. Mansurovlar soyunda daha çox tarzənlər var. Hə, yəni ki, orada nədən erər ki? Yəni, keçmişdə, 19-cu əsrin ortalarında mənim oğlu babam Bakı Muğam Məclislərinin yaradıcısı idi. O vaxtda estrada alətləri, gitarı idi, zatı, belə şeylər yoxdur. Yəni, şərqidə Azərbaycan və Azərbaycanda əsasən şərq musiqi alətləri, Azərbaycanın musiqi alətlərinin tacı tar hesab olunurdu. Və bu, meşə deməli ki, tara daha çox bağlanmışdı.
Sonra onun oğlanları da, benim babam, atamın əmrisi Mirzə Mansur, Meşid Süleyman, benim babam. Yani bunlar da, istəyirsən, bunlar da tarla məşğul olurdular. Mənim atam özü, mənim əmim, atamın əmrisi oğlu, hamısı tarzanlar olublar. Yani ki, bunların nəsə tarla başqa cür deyərdim ki, eşqi olub. Və ən sonuncu da ki, deyərdim ki, məndim, atamın evladı, mənim digər iki qardaşım da. Bəli oldu ki, kiçik qardaşım Elxan, o da tarzan oldu, yəni ki, onun nesinin o tar davamçısı oldu. Mən bir balaca cızıqdan çıxdım, fortepiyanoya yönəldim və sonra da bəstəkarlığa getdim. Amma ki, yenə də olaraq musiqidə qaldım. Bax, bu cür eyni. Yəni ki, bu həyat özü belə götürdü ki, biz hamımız tarzanlar olduq. Bundan sonra bizim uşaqlarımız, uşaqlar yox, heç birimizin qardaşların uşaqları musiqiyə getmədilər. Çox güman ki, nəvələrdən kimlərsə ola bilsin gələcəkdə geçsinlər musiqiyə, amma tarzan olacaq olan içində olmayacaq və tara həvəsi olacaq, bilmirəm bu şeyləri. Yəni ki, ola bilsin ki, belə çox yaşasam, bəlkə gördüm. Və belə. Və əməyin, həmçinin istedadının rolu nə dərəcədədir bəstəkar olmaqda? Hələ belə göydən hələ bir ki, paraşütlən düşüb gəlmir istedad. Yəni, sənə verilir Allah Taala'dan bir naxş kimi sənə o istedad. Amma onu sən mütləq inkişaf elətdirməlisən. O inkişaf elətdirməklə necə edirlər? Sən savad almalısan, oxumalısan, biliri olmalısan. Yəni, bütün bu şeyləri hamısını nail olandan sonra, məsələn, savad biri və istedad, Allah vergisi, hamısı bir-birisində üstəgər olanda, bunlar bərabər olur, görürsən ki, gözəl bir şey çıxır ortaya. Həm səni tanıtdırır bir bəstəkar kimi və sənin yazdığın musiqilər də istər-istəməz yaxşı ifaçılar tərəfindən ifa olunanda daha da yüksəlir, daha da tanınır bu mahnı, daha da populyarlaşır. Bax, bu cürə. Müasir dövrümüzdə bəstəkar dediyiniz, yəni əsl bəstəkardır dediyiniz kim var? Müasir dövrdə. Bu saat musiqiçilər, çox yaxşı musiqiçilər var, açıq deyim sizə. Mən son vaxtlarda baxıram, məsələn də daha çox internetdə olduram. Məsələn, baxıram, görürəm ki, YouTube-da məsələn kimlərsə qoyur, məsələn də öz ifalarını. Elə adam var ki, məsələn, özü bəstədir, özü oxuyur. Eləsi var, kimisə mahnısını oxuyur, ya da kimisə bir musiqisini ifa edir. Baxıram, doğrudan çox yaxşı musiqilər çıxıb ortaya. Yəni, çox yaxşı da çalırlar, çox yaxşı da oxuyurlar. Çox ifaçılar çoxdur. Mən deyim, əslində çoxunun adını bilmirəm, amma çünki o da ki, deyərdim, təqsirkar televiziya və radio kanallardır. Çünki ifaçının adı, bəstəkarın adı, şairin adı, yəni heç vaxt çəkilmir. Yəni, bunların adı çəkilsə, mən çox vaxt, məsələn, mənə maraqlandıran ifaçı və yaxud musiqini, məsələn, harada olsam maşında ya da və yaxud harada olsam radio qulasıram və yaxud eşidirəm o musiqini, zəng edirəm həmin radio kanalına, deyirəm ki, abala, bu musiqi mənə oxu deyə, bir oğlan oxu deyə, kız oxu deyə, bunun musiqisi kimindir? Və yaxud bunu hansı ifaçı oxuyub? Bax, bu da söhbət. Çox yaxşı ifaçılar var. Allah sabzı saxlasın. Bunlar hamısı, mən fikir verirəm ki, düzdür. Çox Allah vergisidir bunlara verdik. Talant deyirlər bunlar, istedad. Amma o talant istedadı bir bağlıca savadla da daha çox, yəni ki, savadlıdırlar, amma savadı daha da inkişaf elətdirsin də. Yəni, bilirsən, heç yerdə sərhət yoxdur, yəni ki, bu sərhət aləmində, elm aləmində. Sən neysə icad edirsən, elə bilirsən ki, bu axırıcı dəvəsi, bundan o yana yoxdur. Amma müəyyən bir vaxt keçir, görürsən ki, aha, bundan da sən demə o yana varmış. Başlayırsan onun üzərində işləməyə. Bu sənət də elədir. Və zirvə var mı burada? Zirvə var mı? Zirvə yox, zirvə sonsuz nəsə bir şeydir. Hər halda zirvə olsa da, amma gələsən deməyəsən özü deyək ki, əmə bu zirvəyə çatdım, yox. Hər dəfə gəyət düşünəsən ki, aha, bundan da yuxarıdırsa var. Mən ondan da yuxarı bilsən, nəsə öyrənməliyəm, bundan da yuxarı getməliyəm. Bax, belə bir şeydir. Söhbətimizi davam etdirəcək Eldar müəllim. Siz də təbii ki, Eldar Mansurov yaradıcılığından bir neçə musiqini eşitmək şansı qazanacaqsınız bugün. Və bizi dinləyirsiniz də təbii ki, hörmətli dinləyicilərimiz və YouTube kanalımızın izləyiciləri. Yazan dinləyicilərimiz, həmçinin izləyicilərimiz var Eldar müəllim. Şama Həsənov yazır bizə. Hər vaxtınız xeyir olsun. Bildirir, o çərşənbəmizi təbrik edir. Təşəkkür edirik Şamov və Sərfinaz Nəcəfova da bizə salamlarını çatdırır, sizi salamlayır. Təşəkkür edirik və hər birinizə bizi dinlədiyiniz üçün təşəkkür edirik. Elə daha bir... Yəni,
musiqi, mahnı eşitəcəyik hörmətli dinləyicilərimiz və birazdan yenə də buradayıq. Nə qədər əzizdir mənim üçün bu şəhər Bu qədim küçələr, darısqal döngələr Hər yerdə duyulur bir eşqin nəfəsi Səadət duyğusu, sevilmək əvəsi Hər yerdə duyulur bir eşqin nəfəsi Səadət duyğusu, sevilmək əvəsi Sonsuz bir dünyadır bu qədim divarlar Onun hər daşında zamanın izi var Elə bir gəncliyim uzaqdan boylanır Qəlbində nə qədər xatirə oyanır Xatirələrim səninlə bağlıdır Qayğısız gəncliyim sinəmdə qalıbdır Yağışlı payızım, çiçəkli baharım Mənim üçün əzizdir, sənin üçün əzizdir Yağışlı payızım, çiçəkli baharım Mənim üçün əzizdir, sənin üçün əzizdir Sonsuz bir dünyadır bu qədim divarlar Onun hər daşında zamanın izi var Elə bir gəncliyim uzaqdar boylanır Qəlbimdə nə qədər xatirə oyanır Əzizdir mənim üçün bu şəhər Bu qədim küçələr, darısqal döngələr Hər yerdə duyulur bir eşqin nəfəsi Səadət duyğusu, sevilmək həvəsi Hər yerdə duyulur bir eşqin nəfəsi Səadət duyğusu, sevilmək həvəsi Sonsuz bir dünyadır bu qədim divarlar Onun hər daşında zamanın izi var Elə bir gəncliyim uzaqdan boylanır Qəlbimdə nə qədər xatirə oyanır Qəlbimdə nə qədər xatirə oyanır Dəqiqə davam edir hörmətli dinləyicilərimiz və bizə yazan, bizi izləyən YouTube səhifəmizin izləyiciləri təşəkkür edirik hər birinizə və bizə yeni qoşulan dinləyicilərimiz, həmçinin izləyicilərimizin o çərşənbəsini təbrik edərək verilişimizi davam etdiririk. Eldar müəllim, elə söhbətimizdə dedim, istəyirəm onu dinləyicilərimizdən də bölüşək. Ümumilikdə bir çox bəstələriniz var ki, əslində Eldar Mansurov adını vurub axtarışa versən və Eldar Mansurov desən o instrumental musiqilər də həmçinin mahnılar da kifayət qədər dinləyici sayı olan təbii ki bəstələrdir amma niyə bayatı deyil heç biri? Ona görə ki bayatı var da artıq ona görə bayatı olduğuna görə bayatı öz möhrün vurur yəni maraqlıdır ki hə, bayatılar qədər məsələn onları uğurlamağa cəhd eləmişlər deyək Uşaq belə arzusundasa ki, ola doğrasınlar.
Aslında yayılmasının arzusunda ya. Mən daha çok sevilmesinin arzusunda. Ben de çok sevdim. Yani. Yok, arzusunda. Benim için daha yaxşı xeyirdi. Çünkü her defa bunları, mesela mahkeme zat yoluyla, nesel bir yoluna, o dünya daha bir daha, artık da olsa, sübut edersen ki, bu Azerbaycan bestekarının musikisidir. Bu Azerbaycan musikisidir. Bu, mühendikler ki, pis olmaz her uğrasalar. Gene bakar göreyim olar. Bir bestekar kimi Azerbaycan musikisinin dünyada təbliğine necə baxırsınız? Çok yaxşı. Ümumiyyətlə indi hazırda nə dərəcədədir bizim Azerbaycan musikisinin təbliği? Mən açıdım, Azerbaycan musikisinin təbliği həmçə yüksək səviyyədə olub. Yəni ki, vaxtı ki, yəni ki, mənim atam o zaman 71 və 75-ci illərdə UNESCO-da Azerbaycan muğamını təmsil edən birinci tar çalan olub. Yani onun ifasında iki tane val çıkıp o vaxtı UNESCO'da Azerbaycan muğamları. Yani ki UNESCO, benim atamın muğam ifası, ifaçılığıyla tanıyıp Azerbaycan musikisini ve öz kareksesini kabul edeyim. Sonradan bera bakandı, həmin o iller boyu Azerbaycan'a ne kadar ifaçılar olur. Yani Zeynep Hanım xanları buradan tutmuş. Ve diğer çok meşhur ifaçılarımız olur bizim. Hara götürüyor Müslüm Ağam, Ayvi Rəşid Bey, bu tabi. Mesela klasik sahədə deyirdi Fərhad Mədəlbəyli, Xuraman və Fidan Qasmovalar. Yəni ki, çox belə ifaçılar olublar ki, xaricə, yəni ki, təkcə Azərbaycanda yox, yəni bütün SSR məkanında, o da xaric kimi bir şeydir SSR məkanı. Çünki SSR özü devlet ki, o vaxt çox böyük bir devlet olub. Hətta deyirəm ki, Avropanın üzündən böyük olub sahəsinə görə. Ve Avropanın özünde de Azerbaycanlılar çok büyük uğurlar kazanıblar. Son vaxtlarda ki, ben deyirdim ki, Mehriban Xanım Aliyeva o vaxtı Azerbaycan musikisini, Heydar Aliyev fondunun xəttiyinə Azerbaycan musikisini hara getirdi, elinden gelen kimi təbrik edirdi. Yani ki, dünyanın çox ölkələrində, həm deyərdim ki, İngiltərə, həm Fransa'da, həm Almanya'da, həm digər İspanya, başqa ölkələr, çox ölkələrdə hər gedirdi Azerbaycan musikçilərini apardı özüyle. Yani ki Azerbaycan musikçiləri gedirdi, həm rəqs ansambl gedirdi orada, həm gedirdi ifaçılar, orkestrlər, dəfələrlə bizim simfonik orkestr, həm operanın simfonik orkestr, həm də simfonik orkestrin özü filarmoniya, dəfələrlə xaricdə qastrollarda olublar. Bu hamısında deməkdir, yani Azerbaycan musikisinin, Azerbaycan ifaçılarının xaricdə təbliği. Bugün də həmin bu şey davam edir. Belə baxsız, bugünlərdə, yani son vaxtlarda ən çox Azerbaycan xalq musikisini təbliğ edən xalq musikçilərimizdir. Deyərdim ki, onların da başında Mənsur İbrahimov durur. Məsələn, Mənsur İbrahimov öz dəstəsi ilə çox gezir bu xaricini. Çox, deyəmək olar, bütün festivallarda, bütün cürbəcür müsabiqələrdə hamısını iştirak edirlər. Və təkcə iştirak da verir bu, Azerbaycan musikisinin təbliğidir. Azerbaycan mədəniyyətinin təbliğidir. Fikir verirsiniz sizə, məsələn, mən baxıram Mədəniyyət Nazirliyi, məsələn, xəttinə həm musikçiləri göndərir. Görsək ki, orada bizim yeməklərdən aparır, şirniyyatdan aparır, bizim ədəbiyyatdan, kitablardan aparır, biz xalça, düzlər. Yəni ki, digər sahələrdən də yığır aparır ora və konsertlərin ətrafında bunlar da həm göstərilir xaricilərə və bunlar hamısı Azərbaycanın təbliğidir. Yəni, deyək, çox yüksək səviyyədə gedir təbliğ. Və təbliğdən danışmışkən, indi hazırda İnternet əsridir təbii ki və bir sadəcə bir düyməni basmaqla biz istər yaradıcılığımızla bağlı, istər özümüzün haqqında məlumatlarla bağlı, istər fərqi yoxdur, nə istəyiriksə özümüz haqqında məlumat vermək, sadəcə bir düyməni basmaqla bütün dünya bizdən xəbərdar ola bilir. Bu həm yaxşıdır, həm də bir tərəfdən də bəzən insana mane ola bilir, amma bir məqam var. İndiki müasir dövrün düşünürəm ki, həm yaxşı bir tərəfidir, həmçin də yaralı tərəfimizdir. Nədir bu? Baxış sayının çox toplanması söhbəti ki, səni nə qədər izləyirlər söhbəti var ki, daha çox yayılıb insanlar arasında. Bunlar sırasında da elə həm bəstəkar musiqiləri, həmçinin də müğənnilərimizin ifaları var ki, bəzən bizim özümüzün sadəcə olaraq dinləyirik də dediyimiz müğənnilərin başqa ölkələrdə kifayət qədər izləyici, həmçinindəki onları dinləməyə gələn insanları topladığını, bir səhnəyə topladığını görə bilirik. Amma bəzənsə milyonlarla, minlərlə pul xərclənən hər hansı bir bəstəkarın mahnısının elə də uğur qazanmadığını da şahidi ola bilirik. Burada bizim, belə deyək, işimiz nədən ibarət olmalıdır?
Evvela bu hamusu diğer müvekkat şeylerdi. Eğer mesela bakırsa kimse milyonlardan bakışı var, o demek diyor ki orada sənət var. Bugünləri eğer bilmek istiyorsan sen de en yüksek seviyeli sənət hansıdır, ne kadar bakışı var veya en keyfiyyatsız bakın bakışlarına. Bakışlarından birini çek ki hansı yüksekdir, hansıza. Kimin ki bakışı çoxdur, onlar orada sənət yoxdur. Orada bana da ben istemiyorum hiç kim sen ne incisin benden ne bir şey. Ben olan şey deyirəm ben sadece onlara. Yani o bizim esas gradusumuz deyir. Yani ki derece deyir ki biz bunu ile tutup gitmeliyik. Ben başka şey deyirdim. Ben mesela deyirsiniz ki bir düğmeni basmağla yani çok asandır. Seni işitirler ve sen deyirsən. Ben deyirdim ki en büyük bela bu internet dövründe. Herden internette görsen ki ele şeyler yazırlar, görsen ele tehkirler gedir, ele mesela seviyesiz yazılar gedir. Bunu başa salmak lazımdır millete ki, acaba bu interneti sizden başka bizi istemeyenler de var. Onlar da okuyurlar. Siz özümüzkileri bu cüre biz tenkit ediyoruz. Bu cüre biz özümüzkileri aşağılıyoruz. Onda başkalarından ne istiyse başkaları bizi aşağılayan da. Yani ki o etika deyirlər. İnternette de etik olmalıdır. Necə ki keçmişte, ben derdim deyende keçmiş deyil, sen keçmişten kalmasa, keçmişte o kadar yaxşı şeyler olub ki. Yani Bədii Şura deyirdiler. Bədii Şurada mesela her musiqini bırakmırdılar efirə. Mesela otururdu, her adam bırakmırdılar ki, bu adam siyasi bakımdan, yani ki siyasi nedir, yani ki Komünist Partiyasını tərifləməkdən gedmir söhbət. O barada gedir söhbət ki, yani bu adam efirə çıxanda cemaatımız için, xalqımız için değerli söz diyecek ya yok. Bak bu şeylere fikir vermeye lazım. Yani ki bu daha çok esas buna fikir verilmeli. O düğmeni el böyle basıp veya da ağzıma gelen yazıp mesela herden bana çok ağır gelmiyor. Ama bestekar kollegalarım var. Herden bakıram bizimkiler bazı el şeyler yazılır orada onların hakkında. Tapıram o adam yazıram ki utanmışsız direm. 3 tane 5 tane bestekarımız var. Siz bunlar başlayırsınız tehkir edilmeye. Bunlar tenkit edilmeye. Cürbeci. Dedim onda konuşularımızdan ne istiyorsunuz? Hele onların yüreğinde onların söz ediyorsunuz da. Yani böyle şey elemezler. Ben böyle düşünürüm. Bəlim, danışacağıq tabii ki, söhbətimizi devam etdirəcəyik. İstərdim daha bir ifa eşidək. Tərənə Mahmudovanın elə sizin bəstəniz olan İnanıram Sevgiyə adlı bir mahnıdır. Eşidək onu, daha sonra söhbətimizi devam etdirəcəyik. Hörmətli bizi izləyən və salamlarını çatdıran hər kəsə də təşəkkürümüzü bildiririk. Seninle ben görür yerine ellerimle ümit gelirem. Seninle ben görürem sevinçimi bölürem. Ne yaxşı ki hayalın kalır. Çiçek yaşlı damirim, çağırmışam ulduzları oyuna, gel inana. Bu sevgiye gözlerini dünya bana pay verir. Kurban olun bu dünyanın payına, kurban olun gözlerine. Ümidimi çiçeği solar, gözlerime derin dolar. Ağlamağa ne var ki, gülmeye ne var ki, gelişine inanırım ben. Çiçe yaşlı damirim, çağırmışam ulduzları oyuna, gel inana. Bu sevgiye gözlerini
yaşlıdan yerim. Çağırmışam oğuzları oyuna, gelin anam. Sevgiye gözlerini dünya mene kaydırıp, kurban olun bu dünyanın payına, kurban olun. Azerbaycan Radyosu'nda 60 dakika devam ediyor. Hürmetli dinleyicilerimiz, stüdyomuzun konağı Azerbaycan bestekarımız, hemçin halk artistimiz Eldar Mansurov'du. Eldar Məllim, biz Terane Mahmudova'nın ifasında İnanıram Sevgiye mahnısını tabii ki eşittik. Ama farklı aranjmanda, farklı ritimlerde. İsterdim biraz da ondan danışaq. Adeten dinleyici olarak bu fikirde olan şəxslərdənəm ki, insanlardanam ki, mahnının orijinallığına elə də toxunmaq olmaz. Düzdür, bəzi toxunuşlar mahnıya gözəllik gətirir, ritim gətirir, dəyişiklik gətirir, təbii ki, müasirlik gətirir müəyyən məqamlarda. Amma bu müasirlik hər zaman lazımdırmı? Bax, bu sual hər zaman düşündürür məni. Çünki bəzi mahnılar var ki, biz onların, bax, elə o köhnə ifasını, köhnə beynimizə yazılan o ritmini sevirik daha çox. Bu mahnı da elə onlardan biri düşünürüm. Məsələn, mənim yarıma gəlirlər ifaçılar, o vaxt elə itarana ilə deyişdiyədə biz. Dedi ki, mən fərqli yerimi istəmdim elə. Çünki hər adam hər hansı bir məşhur mahnını istəyir, özünküləşdirsin. O, məsələn, bu cür hiss edib bu mahnı, bu ritimdə özünə görə oxuyub. Yəni ki, müasirləşdirib, yəni bugünkü gündən. Bugünkü bizim günümüz, mən mahnını yazdığım 89-cu ildəki, o vaxt ki, deyərim, əhval ruhiyyə döyür. O vaxt mən o mahnı yazanda, əhval ruhiyyəsi onun, o mahnının lirikidir, biraz həzinidir, belə bir şeydir. Amma bugünkü, məsələn, deyərim ki, 2000-in əvvəllərindən başlayamış, məsələn, də dövrdə, yəni 2000-ci ildən də başlanır da bu müasirlik yavaş-yavaş bizdə inkişaf eləməyə. Yəni burdan bu yana əksər musiqidə görürsən ki, lirik musiqiləri bir növ rəqs musiqisi ritmində eləyirlər. Yəni ki, müasir Avropa rəqsləri bu cür eləyərdim. Yəni o da oxuyub o cür, o da bir növ də o mahnının. Məsələn, bu hələ bizimki də oxuyur bu cürə. Məsələn, bu mahnı, elə mahnılar var ki, oxuyurlar xaricilər də. Məsələn, gəlin üstə bir şey deyim, bayatların başına qalmayan oyun açıblar. Həm diskoteka, həm caz, həm rock, həm mən nə bilim, soul, həm deyən lirika və bütün janrlarda hamısında ediblər onu. Amma hərəsində doğrudan özünə bərəsən xas belə bir şəkildə eşidirik o musiqini. Mən məsələn, mənim çamsa əzizdir onlar. Nəyə görə? Çünki mənim musiqimdə xaricdə ifa edirlər. Mən deyərim ki, bizimkilər heç xaricilərdən əzizdir öyle. Bizimkilər də ürəklərlə cistirir. Mən məsələn, indiyə qədər cavan adamlar mənə yaxınlaşır ki, istəyir filan mahnı oxuyaq. Deyirəm, onun sözlərinə baxın mahnının, görün nədən gedir söhbət. Çünki əgər bu lirik, həzin, ağlamalı mahnıdırsa sözlərinə görə, onu dakikaturuk deyərdim ki, bu rəqs ritmində eləmək olmaz, düzgün deyir. Yəni ki, elə bir şey tapın ki, yəni sözlərlə musiqi həmahəng gəlsin. Bəs hansı hallarda artıq yazılan bir musiqi, artıq o var olan bir bəstə yenilənməyə ehtiyac duyur? Məsələn, elə mahnılar var, deyərdim ki, bizim klasik bəstəkarlarımızın da, yəni ki, deyərdim, Cangirov mahnıları var. Zakir Bağırov mahnıları var, Qəmbər Hüseyninin köhnə mahnılardılar da. Baxıram indiki ifaçılar, hətta bizim xalq musiqi ifaçılarımızda xanəndələr, cavan oğlanlar, cavan qızlar. Bir də görsən, onlara yeni rəng verirlər o musiqilərə. Ritmi dəyişirlər, tempini dəyişirlər. Məsələn, bir vaxt gedir orta tempdə, bunu eləyir iç tempdə. Və bu da bunun dəyişməyinə mahnıya başqa xarakter götürüb gəlirlər. Və özləri o xarakterdə istəyirlər qalsınlar. Yəni ki, mən bu mahnı dəyişdim bu cürə, mənim ifamda daha yaxşı səslənir. Mən məsələn, olur, yaxşı da ola bilər səslənsin. Amma ki, məsələn, bir şey Qula Əsgərov oxuyubsa, məsələn, və bu insan ifaçı oxuyursa, Qula Əsgərovun
arkasında böyle diyelim bir opt vardı o okuyordu. Tecrübe ben. Ha, bu adam da sanatı da böyle otuydu, hamsın bilirdi bu sanatta. Yani ki buradan böyle bir neticeye gelebilir ki eğer sen o orijinaldan daha güçlü nese yaratacaksan sonra değişebilirsin. Beni sen ne istiyorsan yapabilirsen. Sen geri eğer bir şey desen ki sen cemaate subut edersen ki bu orijinaldan yaxşıdır. Daha yaxşıdır. Bu filankesini okumağından, ben filankesinden yaxşı okudum bu mahnını. Mesela gene təmiz götürürüz, təmiz söhbət edirik. Sahar Gəlin mahnısı. Akif İslamzadə xalq mahnısıdır da. Qadım xalq mahnısıdır. Kimler oxuyub Akif İslamzadədən əvvəl? Biz heç birimiz deyə belə baxanda bilmirik ki Akifdən əvvəl kim oxuyub bu mahnını. Çünki artık onun ifasında çünki Akif elə oxuyub, elə bir möhür vurub bu mahnıya ki o mahnı Akif'in adına bağlarım. Veyahut sonra bilirler Qadir Rüstəmovun ifasında. Çok adamlar okuyabilirler. Ama Qadir Rüstəmov'u okuyup elə möhürüm vurub ki ister istemez diye sonra bilirler deyip de Qadir Rüstəmov deyirsə. Sağ gəlin deyip de Akif İslamzadə deyirsə. Veyahut her hansı bir mahnı bilməzdi mahnısı deyip de Flora Kerimov deyirsə. Böyle böyle şeyler. Bəs Eldar Mansurov deyip de hansı bəstəni deyip? Bayatılar mı? Onu siz deyip mən tanırım. Mən yaşınız şübəz. Ve Eldar müəllim, başa düşürük ki, aslında vətən, bütün belə deyək, bəstələnən bütün musiqilər, ümumiyyətlə insan yaradıcılığı, insan nəyə ərsəyə gətirirsə, o onun üçün təbii ki doğmadır, əzizdir və ayrılmazdır. Yəni onu birin digərindən fərqləndirə bilmir. Amma olur da, özümüz özümüzdə artıq yaratdığımız nəsə, tutaq ki, bəstələdiyimiz bir musiqi, çəkdiyimiz bir rəsim, özümüz artıq özümüz üçün qərar veririk ki, bu obisindən daha yaxşıdır. Bəyənmədiyiniz bəstəniz var mı? Bəyənmədim deyəndə ki, mən yox, bəyənməmi söhbəti gedmir. Hərdən məsələn mahnını yazıram, müəyyən bir vaxt keçir üstündən bir il, iki il, üç il. Baxıram, görürəm ki, siz demişkən, baxışı azdır, görürəm, baxan yoxdur. Və yaxud başlayan fikirləşməyə ki, bunu mən harada düz eləməmişəm. Bunun ifadəsini düzgün tapmamışam biliyorsan hərdən elə olur yani ki bu ifadəyə gəyib başqasına verəydim bunu aranjmanı düzgün elətdirməmişam yani bu cürə və yaxud məsələn sözlər bura bu mahnıya girmir və yaxud məsələn deyərdim ki məsələn bu tempdə olmaz bu cürə şey yani mən bunlara fikir verirəm zəif mən heç bir zəif saymıram. Zayıf saydığım mahnını bütün görsen ki eğer mesela qəşəng sözler yazıp eğer qəşəng aranjman edib eğer qəşəng ifaçıya verirsen ki o mahnı, o ifaçı o ölü mahnını görsen ki dirildir. Yani olan alamda ama mənim için ölü deyir o. Çünkü onu da mən yazmışam. Hansı ki yaxşı deyirsiniz hansı ki pis deyirsiniz onu da mən yazmışam. Mənim için hamısı eynidir. Bunlar mənim için bir de mənim evlatlarımdırlar. Sizə görə bəstəkar mı güclü olmalıdır yoxsa ifaçı? Güclü bəstəkar, güclü, yaxşı ifaçı ilə oturub durar. Yəni, cavanların da içində. Məsələn, hərdən mən cavanlarla çox işləyirəm. Çox işləmişəm, gənc çox işləyirəm. Məsələn, mən cavanların da içində axtarım yaxşısını, yaxşı istedadlısını. Nəsə, mənim baxdımdan hələ birinci gündən bərə götürüb ki, həmişə yaxşılar gəlib çıxıblar, mənim torbanı ciddərlər də, o deyir, bərə deyir, yalnızlıq torba. Və indi cavanlarla işləyirəm, deyirsiniz, kimdən daha çox razısınız və çəkə bilərsiniz? Yox, adı yox, bir nəfər döyürlər, bir neçə nəfərdirlər, birini çəkərim, adını obursun, çəkmərim, incəyəcəklər sonra məndən ki, bəs mənim adımı niyə demədiniz? Ona görə özlər bilir kimlərdən işləyirəm, mən kimlərdən işləyirəm, hamısından razıyam, hamısından təşəkkür edirəm. Çünki necə ki, əvvəllər Gülağa Məmmədovdu, Flora Kərimova, Yalçın Rızazadə, Mirzə Babayev, Akif İslamzadə, Hüseyin Ahadiyev və Elmirə Rəhimova. Çox belə ifaçılar, brilliantı, firəngizi, hamısı. Bunlar oxuyurdular mənim mahnılarımı, mən tanıtırdılar öz ifaları ilə. Və onların hamısına təşəkkür edirəm, yəni, hamısına borcluyam. İndi qarşımızda olan gənc ifaçılara da deyirəm ki, yəni ki, onlara da mahnılarımı verirəm. Mən istərdim ki, bunlar da elə oxusunlar ki, elə ifa eləsindəki mahnılar yadda qalsın və gələcəkdə mən olmasa da mənim evlatlarım onlara çox sağ ol desinlər ki, atamızın mahnıları yaşadır. Və artıq başımızın sonuna çox az qalıb istərdim ki, bu sualla cavablandırasınız. Əslində sizə ürəyim doldu suallar çoxdur. Belə bir məqam var. Bəstəkar təbii ki, yaxşı söz yazar, yəni şairlə təbii ki işləyərsə, onun mahnısı düşünürəm ki, yəni bəstəsi daha uğurlu ola bilir. Yəni söz və musiqinin tandemi daha gözəl alınırsa, onu dinləyən də onu sevir düşünürəm. Siz daha çox, belə deyək, söz mü əvvəldir sizin üçün, yoxsa musiqi mi?
Yələ ikisi də baxır məsələn. Bir görsə hazır şeiri götürsən, görsən ki şeir kimi çox gözəl şeirdir. Məsələn üçün deyim də Bəxtiyar Vahabzadənin Bir Salama Dəymədi şeiri. Bu şeir o qədər gözəldir ki, mən Bəxtiyar müəllimə o vaxtı yanına gəlib gəlir, dedim ki, yazmışam ona mahnı. Xaça o mahnıya çox adam yazıb o sözləri çox adam yazıb mahnı. Mən də onlardan biri. Yəni ki, mən məsələn Bəxtiyara məsələn, hazır şeirini yazmışam. Amma ki, elə məsələn şairlər var ki, onlar məsələn deyirəm ki, mən sözlər, mən musiqini yazım, sonra siz mənə sözləri yazın, filan məzmunda bu mahnıya bu cür olsun. Amma mən deyərim ki, mən çox yaxşı şairlərim olub həmişə, yəni ki, söz yazarlarım olub. Yəni, bəxtiniz orada da gətirir. Yəni, orada götürür. Bunlardan həm klassiklərimiz olub orada, Bəxtiyar Vahabzadə, Nəbi Xəzri, deyərdim ki, o belə söz, Səməd Rumun sözlərini yazmışam bir neçə mahnı o vaxtı, sonra Əhməd Cavadın, Hüseyin Cavidin, o klassiklər yazmışam. Sonraki vaxtlarda mənim əsas işlədiyim şairlər olub Vahid Əziz, Nüsrət Kəsəmənli, Baba Vəziroğlu və bir neçə nəfər. Təşəkkür edirik Seyidar müəllim. Çox sağ olun, gəldiniz. Dinləyicilərimizə ürək sözlərinizi eşidək. Həmçində bugün ot çərşənbəsidir. Təbriklərinizi eşidək və yavaş-yavaş həmçində dinləyicilərimizdən sağollaşaq. Noruz bayramı böyük bir bayramdır. Doğrudan bizim hamımızın bayramı, el bayramı deyirlər də. Yəni ki, bu bayramı hamımız gözləyirik səbirsizliklə. Mən məsələn uşaq olanda həmişə deyim ki, Qəbrə bayramı deyirdim Noruz bayramına. Çünki dəsə mənim aləmdə səməni və Şəkəbrin daha çox bağlı olub bu bayram. Amma ki, bu ot çərşənbəsidir, su çərşənbəsidir, küləysən çərşənbə. Bunlara o qədər də mən uşaqda önəm verməmişəm. Amma get-gedə baxıram ki, ildən ilə daha çox bağlanıram bayramlara. Mən xalqımızı, hamımızı, dinləyicilərimizi təbrik edirəm. Hamısı can sağlığı, ruhu bərəkətli olsun onların hər ailələrində hər şey və uğurlar arzulayıram. Təşəkkür edirik. Allah sizə can sağlığı versin. Çox sağ olun. Gəldiniz. Elə biz də sizi təbrik edirik. Arzularınıza qoşuluruq və hörmətli dinləyicilərimiz, həmçinin YouTube kanalımızın izləyiciləri, təşəkkür edirik bizə dəstək olduğunuz və mesajlarınızı əsirgəmədiyiniz yazdığınız üçün, xoş sözləriniz üçün, hər biriniz üçün, hər birinizə təşəkkür edirik. Hatırladım ki, bugünkü qonağımız Azərbaycan bəstəkarı, həmçinin Azərbaycan Respublikasının xalq artisti Eldar Mansurov idi bugünkü verilişimizdə. Və bir də onu xatırladaq ki, artıq Novruza gedən təbii ki, yoldayıq bugün o çərşənbəsini qeyd edirik. Amma bahar Azərbaycanımıza ayın 20-si Bakı vaxtı ilə saat 7, yəni 07:06:21-də daxil olacaq və bu zaman yaz bərabərliyi, yəni gecə-gündüz bərabərliyi yaşanacaq ki, günlər daha çox uzanmağa, gecələr isə qısalmağa başlayacaq. Hər birinizə elə yaz təravəti arzulayaraq sağollaşırıq. Sizlə studiyada verilişin müəllif və aparıcısı Əfsanə Nəcəfova, rejissorumuz Elçin Mircəfər, həmçinin Nihat Hacıyev idi. Daha gözəl günlərdə görüşmək diləyirəm. Hələlik.